Salam gözəl ötüb izləyicilərim. Mən Maksud Mahmudov həmişəki kimi bu günləri çox vacib bir məqamlardan birinə toxunmaq istəyirəm ki, Azərbaycanda elə bir ailə yoxdur ki, mən bu gün danışdığım tema onların əlində olmasın. Hamımız bilirik ki, bu günləri bizim şanlı ordumuz, bizim qardaşlarımız, bizim balalarımız bu günləri Laçın uğrunda güclü müharibə gedir. İnşallah çox tezliklə eşləcək ki, İlham Əliyev səhər-səhər saat 10-da durub deyəcək ki, Laçın şəhəri erməni dağlarından azad olundu. Laçının azad olunmağı, bütün Qarabağın azad olunmağı deməkdir. Mən nəyə görə bu günləri çıxış edirəm? Allah Rövşən Cavadır. Qəni-qəni Allah sənə rəhmət eləsin ki, sən bugünü görmədin. Sən həmişə, mən şəxsən tanıyırdım, indi tanımayım Rövşən Cavadır, həmişə onun ürəyi Qarabağla döyünür. 1993-cü il, hamı bilir ki, 94-cü il səhv elədi. Heydər Əliyev çıxdı, ASTV-dən çıxış elədi, bütün cəmaatı ona dəstək olmağa çağırdı bugünkü gün prezident aparatının qabağına. Həmin vaxtı ilk gələnlərdən biri, yəqin ki, o vaxt həmin axşam saat 10-da Rövşən Cavadov öz dəstəsilə gəldi, Heydər Əliyevin əlini sıxdı, qayıtdı, mən hər zaman sənin yanındayım. Hər dövrün Nəcməddin Sadıqovlar olub, həmin oğraşları, xainləri olub. O vaxtki dövrün Nəcməddin Sadıqovu Ramin Yusufov idi. Niyə görə? Çünki onun Rövşən Cavadova gözü götürmürdü ki, Rövşənin ürəyi əsil Qarabağlı idi, əsil Laçınlı balası idi. Onun ürəyi hər zaman Qarabağla döyülürdü. Ramin Usubovlar gözü götürmürdü və başladılar Heydər Əliyevin beynini protiv Rövşən Cavadova doldurmağa. O həmin Rövşən Cavadovdur ki, 1993-cü ildə uçdu getdi Afqanistana, 1300 Əfqan döyüşdünü necə bugünkü gün türk qardaşlarımız, pakistanlılar gəlib bizim İlham Əliyevin yanında Azərbaycana doğru dəstək edilərsə, o vaxt Rövşən Cavadov 1300 Əfqan döyüşçünü gətirdi Qarabağ uğrunda müharibəyə bütün hamısını yönəlmişdi ki, Afqanlar da orada vuruşsunlar. Həmin vaxtı Amonda 8-ci mikronun, hamı bilir ki, Amonun bazısı 8-ci mikronun 8-ci kilometrdə yerləşirdi. O vaxt Qarabağ uğrunda şəhid olan Amonçular, Allah sizi qəni-qəni rəhmət eləsin, torpağınız nurlandı olsun. Yəqin ki, bunu izləyən amonçularımız var. Onlar əsli vuruşan olurlar. Necə bugünkü gün bizim Azərbaycan ordusunun balaları sinələrini güllərin qabağına verirlər. Ha? O vaxt ki, amonda vuruşan qardaşlarımız da erməninin gülləsinin qabağına gülərüz gedirdilər. Necə bugünkü gün Paşiyan bizim sərkərdədə vuruşan balalarımızı görəndə qorxur, qaçırır. O vaxt Amonun adı gələndə erməni nəzə çəkildi. Azərbaycanda Ramin Yusufov kimi o vaxtın Nəcməddin Sadıqovları, Ramiz Mehdiyev o vaxtın Nəcməddin Sadıqovları ortadan Rövşən Cavadov götürmək üçün 100 cür Heydər Əliyevin başını doldurdular. 1995-ci ildə sən Ramin Yusufov şərəfsiz Amonun dağılmasına göstəriş verdin və doğrudan da Qarabağda vuruşan balalarımız, Amoncu balalarımızın ən aşağısı 9-a, yuxarısı 15-i iş verdirdin. Bugünkü gün bu müharibə dövründə mən buna qatışmaq istəmirəm. Mənim bugünkü gün çıxışım inşallah İlham Əliyev genç də olsa necə xalqın bu tək qabağda gelməklə bu qoca oğraşları qoymayın sərkərlərin başında tək və yanında böyük qardaşımız türkü görüb tək gelirsə inşallah İlham Əliyev gec də olsa necə bu gün vuruşa vuruşa xalqın sevgisini özünə qazandırır həmin bizim Rövşən Cavadovun heykəlini Laçında qoyacaq. Mən buna əminəm və mən bu günləri İlham Əliyevə burada səslənirəm ki, Rövşən Cavadov bizim xalqın ürəyinin milli qəhrəmanıdır, Laçınlı balası. Onda olan sevgiyə bax ki, aman zaman bir oğlunun adını da Laçın qoymuşdu. Necə 2003-cü ildə naməlum şəkildə onu ortadan götürdülər, dünyasını dəyişdi. Allah Rövşən Cavadov sənə qəni-qəni rəhmət eləsin, torpağın nurla olsun ki, çox tezliklə sənin kimi ürəkli oğlanlar bugünkü gün Azərbaycan torpağında vuruşur və çox tezliklə Laçınımızda, bütün Qarabağımızda Azərbaycanın bayrağını qaldıracaq. Bir daha mən buradan İlham Əliyevdən xahiş edirəm və tələb edirəm ki, Rövşən Cavadov tarixə düşəsin Daxili İşlər Nazirinin marifinə olub və doğrudan da o tarixə düşən əsil sərkərdə əsil sərkər generallarından biri olub, kabinet generallarından olmayıb. Onun torpağı nurla dolsun və Laçına Azərbaycan bayrağı sancılan kimi
onun heykeli Laçının ortasında kaldırılmalıdır. Size kurban olurum Azerbaycan əskeri. Siz bu günleri olmasanız, orada vuruşan tənis yüreğli balalarımız hamısı kasıb evindendir. Şehit gelende görürük birinin villada şehit gelmir. Damları ısınmış, şıkatılları, kubikleri tökülmüş evlerden gelir. O balalar çıkıp gelip Qarabağında qanlarını tökürler. Sizlere kurban olurum ben. İnşallah, inşallah Qarabağımız alınacak. Ve eminim ki Rövşen Cavadov'un bugünkü gün ruhu şad olacaq ki, gecə-gecə onun heykəli Laçında qaldırılmalıdır. Sağ olun əzizlər, öpürəm hamısını.